Hesab günü bir nəfər Allah Teala'nın huzuruna gələcək və onun əməlləri tərəziyə qoyulacaq. Nəticə olaraq pis əməlləri çəkidə ağır gələcək. Allah ondan soruşacaq, bu əməllərindən hər hansı birini inkar edirsənmi? Bir üzrün varmı? O adam da, xeyr ey Rəbbim, yoxdur deyə cavab verəcək. Allah yenə soruşacaq, bu əməllərdə nəsə yanlışlıq görürsənmi? Əməllərini yazan mələk yazısında səhv edibmi? Xeyr ey Rəbbim, and içirəm ki, hər şey necə varsa elə də yazılıb. Daha sonra ona belə deyiləcək, sənin sadəcə bir yaxşı əməlin var, onun yaxşı əməlini gətirin. Bu əməl sadəcə bir vərəqdən ibarətdir və üzərində cəmi bir kəlmə yazılmışdır. Həmin vərəq tərəzinin digər gözünə qoyulur və çəkidə hər şeydən ağır gəlir. Bu hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə deyir, İki söz vardır ki, dil üçün söyləmək asandır, lakin çəkidə ağırdır. Bunlar Allahın sevimli sözlərdir. Sevgini, qayğını və rəhməti göstərən rəhmən olan Allah doğrudan da bu kəlmələri çox sevir. Bunlar hansı kəlmələrdir? Subhanallahi və bihamdihi, subhanallahil azim. Burada diqqət edilməsi lazım olan çox önəmli bir nöqtə var. Hesab günü çəkidə ağır gələn dil deyil, çəkidə ağır gələn qəlbdir. Allahın sevimli sözləri sadəcə dildə deyilirsə, heç bir mənası yoxdur. Ancaq dil qəlblə birləşəndə bu məna kəsb edər. Subhanallahi və bihamdihi ifadəsi Allahın mükəmməlliyini təsvir edir. Hansı şəraitdə olmağımızdan asılı olmayaraq Allaha təşəkkür edirik. Onu təqdir edir və onu tərifləyirik. Allah mükəmməldir, hər şeydən uzadır. Məsələn, hər birimizin həyatında çətin anlar olur. İşlər müşkülə düşdükdə, heç bir iş alınmadıqda bir çox insan Allahı günahlandırmağa başlayır. Allah niyə mənə bunu eləyir? Niyə bütün bunlar mənim başıma gəlir? Niyə bu acını mən yaşamalıyam? Bu adam məndən də pisdir, ancaq istədiyi hər şeyə sahibdir. Amma mənə bax, Allah niyə mənə əzab verir? Başımdan bəla əsiy olmur, axı bu ədalətli deyil. Biz Allahın ədalətini sorğuladıqda onun mükəmməliyinə şübhə etmiş, Subhanallah sözünün mənasını inkar etmiş oluruq. Belə olduqda bizim qəlbimiz və ağlımız Allahın bütün nöqsanlardan münəzzəh olduğu, Allahın hər bir işi mükəmməl gördüyü faktını da inkar etmiş olur. Buna görə də Subhanallah kəlməsi çox fərqli bir kəlmədir. Və Allah qatında da çox ağır gələn bir kəlmədir. Və bihamdihi ifadəsi isə düşdüyümüz vəziyyətin ağırlığından asılı olmayaraq, şikayət etməyə səbəbimiz olsa belə, ağlasaq da, özümüzü təqsirləndirsək də, stres və narahatlıq içində olsaq belə, qəlbimizdən Allaha qarşı ancaq şükür və tərifin göstəricisidir. Bu, nə qədər çətinliklərlə üzləşsək də, bizim Allahdan ümidimizi kəsmədiyimizi göstərir. Buna görə də çəkidə ağır gəlir. Subhanallahil azim ifadəsi isə Allahın ucalığını övməkdir. Biz Allaha qarşı ona yaraşmayan sifətləri söyləyə bilmərik. Sən Allaha üsyan edə bilmərsən, yaxud Allah haqqında sui-zəndə ola bilmərsən. İnsanla Allah arasında bir çox münasibətlər var. Məsələn, xristianlardan bu günlərdə Allahla aram yaxşı deyil, biz əvvəllər yaxşı dost idik, ancaq son vaxtlar nədənsə dualarımı eşitmir deyərək həddi aşanlar var. Həmsinin Allahın qüdrətli, heybətli, böyük və müqəddəs hesab olunduğu başqa dini inanclar da var. Bu dinlərdə insan qorxmadıqca Allahla danışmır. Ancaq İslam bunların hər ikisini özündə ihtiva edir. Biz eyni zamanda Allahla həmişə dostuq, Allahla yaxınıq, Allahı sevirik və hörmət edirik. Biz Allah haqqında və ya Allahla öz dostlarımızla danışdığımız kimi danışa bilmərik. Bizim Allahla səmimi münasibətimiz olsa da, o bizi başa düşsə də, bizi eşitsə də, sevsə də, Allahın adını laqeydcəsində çəkə bilmərik. Biz Allahla heç vaxt dost ola bilmərik, problemlərimizi heç vaxt ona çatdıra bilmərik və ya ona yalvara bilmərik deyib ümitsizliyə düşməməliyik. Allahın bizə qəzəblənmədiyini, bizə nifrət etmədiyini, bizi cəzalandırmadığını hər zaman yadımızda saxlamalıyıq. Biz bu dünyaya cəzalandırılmaq üçün gəlməmişik. Bütün etdiklərimizə rəğmən, Subhanallahi və bihamdihi, Subhanallahil azim dedikdə, bu söz hesab günü çəkidə ağır gələcək. Bəzi insanlar fikirləşəcək ki, əməllərinin heç bir dəyəri yoxdur. Sən yaxşı müsəlman deyilsən, saqqalın yoxdur, hətta hicabın belə yoxdur. Onu etmirsən, bunu etmirsən. Sənin etmədiyin şeylərin siyahısını tutacaqlar. Çünki onlar sənin Allahla olan münasibətini bilmirlər. İnsanlar sənin üçün içkini tərk etməyin nə dərəcədə çətin olduğunu bilmirlər. Amma Allah bilir. İnsanların gördüyü sadəcə içki aludəçisidir. Onlar sənin verdiyin qurbanları, hiss etdiyin ağrıları, bu günahdan qurtulmaq üçün çəkdiyin əzabları bilmirlər. Bu, Allahla sənin arandadır. Allah bunu bilir və hesab günü onun çəkisi ağır gələcək.
Bu tipdə daha çox video üçün YouTube-da Bəyinə kanalına abunə olmağı unutmayın.